Keçirik başqa bir məsələyə. O da vazn. Yəni, insan qiyamət günü Rəbbinin qarşısına gələndə həsənətləri və seyyiətləri çəkiləcək. Vazn, yəni, ölçü, yəni tərəzi, yəni, çəkilmə o məsələdən bəhs edəcəyik. Yəni, əməllər tərəziyə qoyulacaq. Nə üçün? Çəkilmək üçün. Və bu tərəzi çox dəqiq və əzəmətli bir tərəzidir. Alimlər ixtilaf ediblər. Bu tərəzidə nə çəkiləcək? O tərəzidə nə çəkiləcək? Və bu barədə yəni, geniş bəhs ediblər alimlər. Lakin Allahu ələm səhi odur ki, tərəzidə əməllər səhifəsi, o çəkiləcək, əməllər səhifəsi. Və bu daha məşhurdur. Və həmçinin salih əməlin özü çəkiləcək, həmçinin əməl edənin özü çəkiləcək. Yəni, Allahu ələm, yəni bu daha itibarlıdır. Yəni, məsələ geniş bəhs edilib, o bəhsdən təhqiq olaraq çıxırıq ki, yəni, məsələnin təhqiqi, racih, daha məşhur olan görüş budur ki, bu üç şey. Əməllərin səhifəsi, salih əməlin özü və həmçinin əməl edənin özü çəkiləcək. Allahu ələm, Allah daha doğrusunu biləndir. Və necə bilirsiniz, tərəzidə ən ağır çəkilən tohid kəlməsi olacaq. Tohid kəlməsi, lə iləhə illallah kəlməsi. Və bu məsələdə olan, yəni bu məsələyə aid olan məsələlərdən insanların tərəzidə əhvalları müxtəlif olacaq. Diqqətən lazım. Bunun üç halı var. Bir, yəni insanların tərəzidə, yəni tərəzidə insanların halları müxtəlif olacaq. Yəni bir halda olmayacaqlar. Və bunun üç halı var. Bir, ya həsənətlər çox olacaq. İki, ya seyyiətlər çox olacaq, yəni günahlar, ya da ikisi də bərabər olacaq, eyni olacaqlar. Bir, üç halı var. Deməli, kimin həsənəti, yəni yaxşılıqları, seyyiətlərindən çox olacaqsa, hətta bir həsənət belə artıq olsa, o insan nicat tapacaq. Subhanallah, Allahdan istəyirəm ki, biz onlardan etsin. Kimin qiyamət günü tərəzidə həsənətləri, seyyiətlərindən çox olarsa, hətta bir ədəd olsa belə, artıq olsa, və salam. Artıq o insan qurtuldu. O insan nicat tapacaq. Allah təbarəkə və təala bu haqda buyurur. فَأَمَّا مَنْ ثَقُلَتْ مَوَازِينُ فَهُوَ فِي عِيشَةٍ رَادِيَةٍ O ki, qaldı o gün kimin tərəziləri ağır gələrsə, o insan xoşbəxt ömür sürəcək. Ayədir. Bir dənə artıq olsa, artıq insan nicat tapır. Və bunların özünün halı müxtəlif olacaq. Yəni, bu halda olan insanların halı müxtəlif olacaq. O mənada ki, elələri olacaq ki, tərəzidə ancaq həsənətlər olacaq. Yəni, seyyiətlər olmayacaq. Yəni, o biri tərəfdə heç nə olmayacaq. Bunlar kimlərdir? Nəbilər və rəsullar. Həmçinin o insanlar olacaq ki, ölməmişdən qabaq nəsuh tövbəyə müvəffəq olublar. Nəsuh tövbəyə yəni müvəffəq olublar və onların ancaq həsənətləri olacaq. Yəni seyyiətləri olmayacaq, subhanallah. Və bu insanlar yəni qiyamət günü gələcək və onlarda həsənətdən başqa heç nə olmayacaq. Yəni yaxşılıqdan başqa tərəzidə heç nə olmayacaq. Allahım bizi məhrum etmə. Və ikinci, dedik ki, seyyiətləri üstün gələnlər, yəni günahları üstün olanlar. Bu barədə diqqət edin, əziz müsəlmanlar. Məsələ çox dəqiq və incədir. Seyyiətləri çox olanlar, yəni tərəzidə günahlar daha çoxdur. Bu barədə alimlər geniş bəhs ediblər. Bu barədə alimlər geniş bəhs ediblər. Lakin Allahu ələm yekun rəy, yekun görüş odur ki, seyyiətləri
həsənətlərindən çox olanlar, əgər onların günahları vəzinə, yəni tərəziyə qoyulana kimi bağışlanmayıbsa bu dünyada və ya bərzaxda və ya qiyamət günü tərəziyə çatana kimi, o məqama çatana kimi bağışlanmayıbsa və cəhənnəmə girməmişdən qabaq onlar üçün şəfaətçili edilməyibsə, artıq onlar girəcəklər cəhənnəmə. Aydın oldu? Yenə izah edirəm. Seyyiətləri üstün olanlar var, ha. Yekun rəy odur ki, əgər onların günahları tərəziyə qoyulana kimi bağışlanmayıbsa, bu dünyada, bərzaxda və ya qiyamət günü, yəni tərəziyə çatana kimi, yəni o hala kimi, o ana kimi, bağışlanmayıbsa və həmçinin cəhənnəmə girməmişdən qabaq onlar üçün şəfaətçili edilməyibsə, onlar girəcəklər cəhənnəmə. Yəni, bu məsələn təhqiqidir, Allahu ələm. Və üçüncü, dedik ki, həsənətləri və seyyiətləri eyni olanlar. Yəni, tərəzidə yaxşılıqları ilə pislikləri eynidir, bərabərdir. Və bunlar adlanır əraf əhli. Bunlar olacaq əraf əhli. Əraf əhli, necə bilirsiniz, cəhənnəmlə cənnətin arasında Allah istəyən qədər, Allah istəyən qədər qalacaqlar və sonra sonra onların məalları cənnət olacaq. Yəni, Allah-u Teala onları cənnətə daxil edəcək. Yəni, o insanların.